İşğaldan azad edilmiş ərazilərdə 2023-cü ildə mina təmizləmə fəaliyyətinə cəlb olunan qurumlar tərəfindən icra olunan əməliyyatlar barədə statistik məlumat açıqlanıb. APTV Azərbaycan Respublikası mina təmizləmə getdiyinə istinadən xəbər verir ki, il ərzində 53.081,8 hektar ərazi təmizlənib. Qeyd olunub ki, ümummilikdə 3495 piyada lehinə mina, 5034 ton qereyinə mina, 23049 partlanmamış hərbi sursat aşkarlanıb.